Salam həmvətənlərim, Azərbaycanlılar. Bugünkü video müraciətim onunla bağlıdır ki, biz bir neçə Azərbaycanlı, Hollandiyada yaşayan Azərbaycanlı 26-sı sentyabr referendum günü aksiya təşkil eləmişik. Yəqin ki, bilirsiniz aksiyanın məğzi nədir. Azərbaycandakı referenduma yox demək, ailə, sülalə klanına, sülalə krallığına, diktaturaya yox demək və bu referendumun əsas mənası da bilirsiniz ki, hakimiyyətlərini uzatmaq üçün referendum edirlər və konstitusiyamızda güclü dəyişikliklər edəcəklər və Azərbaycan xalqı da uzun illər diktaturaya məruz qalacaqlar. Biz Hollandiyada yaşayan Azərbaycanlılar Kənan Qafarov, Emin Babayev, Rəsul Mürsəlov və mən aksiya təşkil eləmişik Den Haqda, səfirliyin qarşısında, Azərbaycan səfirliyinin 26 sentyabr 13-dən 15-ə qədər. Bir də adresi tapmaq istəyənlər Google-a girib Azərbaycan səfirliyi Den Haq yazdıqda həmin adresi, ünvanı tapacaqlar. Və bir də onu demək istəyirəm ki, bəziləri var ki, deyirlər ki, gəlin bura Azərbaycana, xaricdən danışmaq asandı, nə bilim nədir. Hollandiyada 7000 Azərbaycanlı yaşayır və onun 90%-i siyasi mühacirdir. Yəni, biz Əliyevlər diktaturasından qaçmışıq deyənlərdir. Bizim mitingimizi izləyənlər, həmin o bizə deyənlər ki, oradan danışmaq asandı, izləsinlər, görəcəklər. Həmin o qəhrəman Azərbaycanlılardan neçəsi gələcək bizim diktaturaya yox deməyə. Və bununla bütün Azərbaycanlıları, əsasən də Hollandiyada yaşayan vətənsevər, Azərbaycanın gələcəyi üçün, çiçəkli gələcəyi üçün çalışan insanlar gəlsinlər diktaturaya, referenduma yox desinlər. Hər kəs dəvətlidir, Den Haq şəhərində görüşmək üzərə, çox sağ olun. Bu vacibdir, görüşərik.